Əziz dostlar, vaxtınız xeyir olsun. Yeni bir mənzilimiz çıxıb satışa Xırdalan şəhərində. Riyad Ticarət Mərkəzi ilə üzbəyüz 10 saylı məktəbin yeni istifadəyə verilmiş mərkəzi xəstəxananın yaxınlığında. Ümumi sayısı 36 kvadrat metrdən ibarətdir bu mənzilin. Kupçalıdır, kupçası əldədir. Bu mənzili iki otaq kimi də istifadə etmək olar. İki otağa düzəlmə mənzili kimi də istifadə etmək olar. Necə? Təqdim etdiyim birinci otağı yataq otağı kimi istifadə edib, mətbəxi isə həm qonaq otağı, həm mətbəx kimi istifadə edə bilərsiniz. Çünki mətbəxin ölçüsü də iridir. Məsəl üçün mətbəx mebelini bu hissəyə yığdıraraq digər hissədə künc divanı qoya bilərsiniz. Bu görünən açıq yerləri bağlamaq olar. Qaz, su, işıq var, lift daim işləkdir, sənədi kupçadır, qeyd etdim. Qanuni mərtəbədir, 11 mərtəbəli binanın 11-ci mərtəbəsidir və qanuni mərtəbədir. Üzərində mansarda da var, amma yaşayış yoxdur. Həyətə olan baxışı. Bu mərtəbələrin hamısında tam yaşayış var. Digər binanın sonuncu mərtəbəsini necə görürsünüzsə, bu binada elədir. 56 min manat start qiymət təyin edilib. Kupçalı ekonom variant 56 min manata, demək olar ki, elə də çox çıxmır. Ətraflı kanalımıza abunə ola bilərsiniz. Bizi Instagram, TikTok səhifələrimizdə izləyə bilərsiniz. Qeyd edim, mənzil üçün cüzi endirim nəzərdə tutulub. Bu günə bu qədər. Təşəkkürlər, sağ olun.